Salam. Mən İsmailova Ülviyə İzzət qızı. Anam və atam rəhmətə gedibdi. Qardaşım və bacım. 1993-cü ildə Qubadlı rayonundan məcburi köçkünü. 1993-cü ildən Binəqədi rayonu 3-cü mədən neft-qaz çıxarma idarəsinin ərazisində məskunlaşmışıq. 26 ildir burada məskunlaşmışıq. Bura məskunlaşdığımız yer bir otaqlı evdən ibarətdir. Bura uçubdur. Baxan yoxdur. Fövqəladə hallara dəfələrlə müraciət eləmişəm. Deyir, biz rəy vermirik. İcra hakimiyyətinin qəbulunda olmuşam. Baxmırlar. Qaçqın.com-da olmuşam. Ona da baxmırlar. Deyir, balansında ev yoxdur. Bizim evimiz uçubdur. Yağış göydən evin içinə tökür. 3 dənə körpə uşaq var. Onlar məktəbə gedəcək. 2 dənə oğlan, 1 qız var. Oğlanlar gələcəyin əsgəridir. Bu evdə böyüyüb nəm çəkərək. Mən 26 ildir bu evdə böyüdüm. Böyrəklərim ikisi də işləmir. Pis vəziyyətdəyəm. Səhiyyə Nazirliyinin əlində mən malicə olmuşam. Hörmətli prezidentimiz Mehriban xanım Əliyeva, sizə üz tuturam. Xahiş edirəm sizdən. Bizə kömək eləyin. Çünki mən Qaçqın.com-a dəfələrlə gedirəm. Qaçqın.com-da bizə baxan yoxdur. Müraciət edirəm. İcra hakimiyyətinin qəbulunda dəfələrlə olubdur anam. Əhmədova Xəzəngül ağalı qızı ailə başçımızdır bizim. Qocadır. İndi 63-64 yaşı, 62-63 yaşı hələ pensiya almır. Anam dəfələrlə icra hakimiyyətinin qəbulunda olubdur. Baxmırlar. Xahiş edirəm ki, bizə kömək eləyəsiniz. Çəkiliş göndərəsiniz. Gəlsinlər bizim evə baxsınlar. İcra hakimiyyətinin dəfələrlə qəbulunda olmuşuq. Ev oturub başımıza. Fevqalaya da zəng eləmişik dəfələrlə. Qaçqın.com-da da olmuşuq. Məktub vermişik. Evin şəkillərini vermişik. Baxmırlar. Bəs nədir deyirsiniz ki, qaçqınlara 1000 dənə ev tikilir, amma bizə baxan yoxdur. Xahiş edirəm, bizə kömək eləyin. Mənim az yaşlı 1 yaş 3 aylıq körpəm var. 2 uşaq. Bir oğlan, bir qız bacımın uşağıdır. Boşanmışıq, anamın himayəsində yaşayırıq. Bir dənə qardaşım var, əsgərlikdədir, Murovdan. Təzə gəlibdir. O gəldiyinlə evdə yaşamır. Çünki yaşayış üçün yararsızdır bura. Biz gücbəlayla yaşayırıq burada. Yaşayış elə biz qəbirsanlıqda yaşayırıq. İnsafınız olsun, gəlin bir baxın. Xahiş edirəm sizdən, çəkiliş eləyin. Görün, nə vəziyyətdə yaşayırıq. Kim bu vəziyyətdə yaşayır? İndi bu vəziyyətdə yaşayan qaçqın var. Aldığımız sadəcə çörək puludur. O da özümüzə güclə yetir. Heç sinəyimiz yoxdur. Bir dənə çöpümüz yoxdur bizim. Biz heç bir şey alıb qoya bilmirik. Çünki ev uçur. Xahiş edirəm. Gəlin baxın. Sabah uşaqlarımın başına düşəcək bu evin taxtaları. Xahiş edirəm sizdən. Görün, nə vəziyyətdə yaşayır. İndi bu vəziyyətdə qaçqın yaşayır. Hamısı çox yaxşı vəziyyətdə yaşayır. Ev uçur təpəmizə. Xahiş edirəm sizdən.